Meşeye üst tutduq, yəni meşə də nə meşə, buz bomba bağlamış budaqlar, əlimizlə yarırdıq, inandırım sizi, halib addım atana qədər budaq üzümüzə dəyirdi, şorm açırdı budaq elə bir üzümüzdə, biz bir ay yəni üzümüzün o qanlı cırığı getmədi, qan axan yəni o şırımlar bizim üzümüzdən əlimizdən getmədi. Keçə bildiniz mi? Gəlib keçə bildiniz mi? Gəldik meşəyə. Meşəyə gəldik. Deməli tanımırıq. Həmin o insanlar tanımırıq. Rahilə xanım var idi. Heç kim içində heç bələdçi yoxdur. Tanıyan yoxdur. Bəli, tanıyan yoxdur. Gəldik biz artıq meşəni. Getdiyimiz yeri qayıdırıq. Tanımırıq. Çıxdığımız dəki bir də yenirik. Yendiyimiz dərəni bir də qalxırıq. Ay Allah, biz necə eləyək ki, biz bir yol tapaq. Biraz keçmiş bizə ulu öndərimiz tərəfindən milli qəhrəman adına layiq görülmüş, Allah rəhmət eləsin bütün şəhidlərimizə, ikinci Qarabağda, yəni mən onları bölmürəm, bütün şəhidlərimizi deyirəm mən, hamısına rəhmət eləsin, Əlif Hacıyev də onların içində, hamısı qəhrəmandır, onu da qeyd edeyim ki, yəni o qocalların hamısı qəhrəmandır, o faciəni yaşayan bir, yəni, körpəliyindən tutmuş yaşlıya qədər hamısı qəhrəmandır. Əlif Hacıyev bizə rastlaşdı, bizə dedi ki, tanıyan var, biz dedik ki, yox. O biraz dayanmış, yəni belə kürəyini belə bir yamaca dirədi, dedi, ilahi, görəm bu xocallarla, də xocallar nə vaxt dincələr. Amma buna baxmayaraq, o dayanmadı, ləngimədi, yoluna davam elədi, biz də onun arxasında. Əlif Hacıyevlə gəldik, Qara qaya deyilən yer var. Yəni biz xocalar, mən onu həmişə vurğuluyuram, həmişə də deyirəm, o bizim üçün qara qaya yox, qanlı qayadır. Ki bizim xocalarımızın, körpələrimizin, gəlinlərimizin, qardaşlarımızın, atalarımızın qanı o yerdə tökülübdür. Ora çatanda o az markalı maşın, ermənilər. Bizə elə baxırdılar, elə bir ki, belə vəhşi halında, elə bir o aslanlar kimi, şirlər kimi belə bizə baxırdı. Onlar xəbər verdilər pusquda duran ermənilərə. Demə, erməni pusquda durub ki, bu anda Xocalı meşə ilə gələcəkdir. Sizə deyim ki, bəlkəcə heç az bir vaxt, az bir saniyə. Onda gördük ki, bizi bir dəhşətə tutdular, bizi bir, yəni erməni nətər bizi atırdılarsa, atəşə tutdular. Pulyalar sizi inandırım ki, sağ sol. Necə? Bəli, bəli, heç addım atmağı belə adam istəmirdi ki, addımını atsın. Bizim yanımızda həmişə deyirdilər ki, evdəkilər, ayağınız ya bədəniniz istilənəndə artıq elə bir ki, dəyifdir güllə. Mən addım atanda hiss eləyirdim ki, artıq birdən yəni, bədənim istilənməyib, ayağım istilənməyib, artıq mənə dəyməyib hələ. Qoy addım atım. Bu cür, yəni, bu cür dəyişətlə. Qara qayanı biz ora çatanda həmin o az markalı maşın keçəndən başladı ki, artıq bizi atəşə tutmağa, Əlif Hacıyev dedi ki, çığırdı ki, yolu keçin. Yolu keçən bəlkə də sizə deyim ki, bir 15 nəfər keçdi. Qalan hamısı arxıya döndü ki, yerlə yeskandı. Məni ilə böyür-böyürə gələnlərin hamısı orada şalğan buğlan. Mənim elə yanımda Tilman adında şəxs vurdular kişini. Qarnın alt nahiyyəsindən qarnı bağırsağı ilə bir yerə töküldü. Elə bir ki, bəlkə də elə bir erməni, elə bir onu bir Allah bəlasın versin, elə bir İraq o ölənin canından min İraq olsun, elə bir heyvan kimi qarnı ilə bir şırım açmışdı ki, qarnı töküldü yerə. Bax, o cür elə. Qan elə bir ki, elə qurtultu ilə tökülürdü qarnın nahiyyəsindən. Burla-burlada, yəni söyüq halda, söyüq yer, söyüq qar, isti qan. Burla-burla qan çıxırdı. Qan axmadan dünyasını dəyişdi. Bircə kəlmə ağzından eşitdim onun ki, sifdə deyəsən məni vurdular. Qan axmadan dünyasını dəyişdi. Biz bir müsibətlə, bir yəni necə deyim, bir təhərlə ki, yolu gəldik, çatdıq Ağdama. Necə çataq? Paltarlar cırıq-cırıq, üst başımız cırıq-cırıq, qanın içində. Yolun yarısınacan mənim qardaşım dünyasını dəyişibdir. Allah ilə nəzər rəhmət eləsin. Yolun yarısınacan anamı gətirdi, biz nənə deyirdik. Yolun yarısında mənə deyib ki, artıq gücüm çatmır. Nənəmin əlini belə mənə verdi ki, ala bunu apar.
Nənəm də yolda elə o ki, erməni artıq biz atəşə tutanda çıxırdı ki, məni qoy get, sən cavansan. Həm də mənim bətnimdə də körpə var idi. Elə bir deyirdi ki, sən keç də, sən get. Mən qalım, mən anamı onu əlinə buraxmadım. Dedim, öləcəksə, bir yerdə öləcək, qalacaqsa bir yerdə qalacaq. Gəldik, çatdıq Ağdamın sahəsinə.